Xırdalanda 1 iyun. Uşaqların Beynəlxalq Müdafiə Günü ilə bağlı Heydər Əliyev Parkında, Mədəniyyət Mərkəzində və Sosial Xidmət Müəssisəsində silsilə tədbirlər qeyd edilib. Tədbirlərdə Abşeron Rayon İcra Hakimiyyətinin başçısı Abidin Fərzəliyev, Abşeron Xızı Regional Təhsil İdarəsinin müdiri, hüquq mühafizə orqanlarının rəhbərləri və şəhid ailələri iştirak edib. Parkda təşkil olunan Şuşa Uşaqların Gözü ilə adlı uşaq rəsimlərindən ibarət sərgiyə baxış keçirilib. Daha sonra bayram tədbiri Abşeron Mədəniyyət Mərkəzində davam etdirilib. Rayon ərazisində fəaliyyət göstərən məktəbə qədər təhsil müəssisələrinin hazırladığı rəngarəng bayram proqramı təqdim olunub. Saray qəsəbəsində yerləşən Sosial Xidmət Müəssisəsinin akt zalında baş tutan bayram tədbirində isə İcra Hakimiyyətinin başçısı çıxış edərək bildirib ki, Azərbaycanda uşaqların müdafiə olunması, onlara diqqət və qayğının göstərilməsi istiqamətində böyük işlər görülüb. Daha sonra müəssisənin kollektiv tərəfindən hazırlanan konsert proqramı təqdim olunub. Müəssisənin bütün uşaqlarına bayram hədiyələri verilib.